3 yaşımızda çünkü şu anda onu təqlid edir. Psixoloji desteklə onu tam aradan qaldırdım. Yaxşı, orqanik seçilmələrdir. Orqanik seçilməsi bildiyimiz kimi artıq hər hansı bir zədələnmədən və travmadan yaranır. Artıq belli ki, bir mərkəzi yarım hücrələrində bir beyin zədələnmələrindən olur. İnsan nə zaman keçələyə bilər? Hansı halda keçələyə bilər? Aramıza cavab vermək istəyən var mı? Hansı halda keçələyirik? Hansı halda biz keçələyə də bilərik? Axşamınız xeyir. Əsas qorxudan. Axşamınız xeyir. Qorxu, həyəcan. Tək-tək, əsas qorxudan bəlisə. Tələskənlikdən. Aha. Aha. Digər əlavə etmək istəyən var mı? Bir də yuxuda da olur. Yuxuda da bir də görürsünüz ki, yuxu görür, hansısa bir yuxudan başlayır, səhər su durur, kəkələyir. Yəni elə bir rastlaşmışam, rastıma gəlib. Heç kəkələməyən bir uşaq yuxu görüb, yuxudan sonra. Qorxduğu anlardır. Bir de nevroz vəziyyətində ola bilər. Qorxduğu anlardır. Aha, belə deyək, yazılarım, gəlin deyək. Yüksək sevincdən belə insan keçələyə bilər. Hədsiz sevincdən, sevindiyi andan keçələyə bilər. Hədsiz qorxudan. Fobiyalar Yoxdur. olur ki, insanın qorxuları olur ki, ondan qorxuları. Stresə